Bəli, salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Hazırda biz artıq 7-ci saatdir ki, həmin ərazidəyik. Şuşadan Xocalıya, Şuşadan Xankəndiyə gedən yolun üzərində yerləşən postun qarşısındayıq. Hazırda kadrlardan da gördüyünüz kimi həmin əraziyə artıq işıq da çəkildi. Çadırlar qurulub, hətta burada toplanan vətəndaşların isinməsi üçün tonqal da qalanılıb. Xahiş edirəm operatorumdan nümayiş etdirsin. Qeyd edim ki, burada toplanan 200-ə yaxın qeyri-hökumət təşkilatı və vətəndaş cəmiyyətinin nümayəndələri səhər saatlarında burada bura toplanaraq bizim təbii sərvətlərimizin talanması, istismarına qarşı etirazlarını bildirirlər və 30 il ərzində həmin ərazilərdə istismar olunan təbii sərvətlərimizin monitoringini təşkil edilməsinin tələb edirlər. Kadrlardan da gördüyünüz kimi izdiham davam edir. Burada qaranlıq vaxtı bura toplananların işıqla təmin olunması məqsədilə artıq modul tipli kranla işıq xətti çəkilib, elektrik xətti çəkilib. Çünki burada toplanan QHT nümayəndələri Sülhməramlı kontingentin komandanı general-mayor Andrey Volkovu gözləyirlər. Ona öz tələb və təkliflərini bildirmək üçün, öz suallarını ünvanlamaq üçün. Düzdür, Sülhməramlı qüvvələrin yüksək rütbəli şəxslərinə yaxınlaşsalar da onlar heç bir tutarlı cavab vermədilər, hətta ümumiyyətlə heç bir cavab vermədilər. Hazırda burada gördüyünüz vəziyyət bundan ibarətdir. Qarşıdakı xəbər saatlarımızda və xüsusi buraxılışlarımızda sizə ətraflı məlumatı çatdırmağa çalışacağıq. Hələlik isə çatdıracağımız məlumatlar bunlar idi. Buyurun, söz yenidən sizdədir.